Podagranın bitkilərlə müalicəsi. Podagra orqanizmdə purin mübadiləsinin pozulmasından əmələ gələn bir xəstəlikdir. Bu xəstəlik zamanı ayaq baş barmağının çöl hissələrində, dabanların altında, diz oynaqlarının ətrafında şişkinlik və güclü ağrılar olur. Əgər sizdə belə hallar varsa, qanın analizini vermək lazımdır. Bu zaman CD turşusunun miqdarı normadan çoxdursa, deməli sizdə podagra əlamətləri var. Bundan sonra böyrəklərinizi də yoxlatdırın. Çünki bu zaman böyrəklərdə çox vaxt urat mənşəli duzlar olur. Podagra daha çox ət yeyən, əsasən mal əti yeyən insanlarda olur. Bu zaman ət, balıq, göbələk kimi yeməklər azaldılmalı, təzə tərəvəz yeməkləri, əsasən salatlar daha çox qəbul edilməlidir. Orqanizmdə bu zaman daha çox turş mühit yarandığından, mütləq hidrokarbonat mənşəli mineral sulardan gündə 2 stəkan içilməsi məsləhətdir. Bu, bədənimizin mühitini qələbləşdirir. Gündə bir dəfə yeməkdən əvvəl bir xörək qaşığı alma sirkəsi içmək də faydalıdır. Gündə bir dəfə yeməkdən əvvəl bir xörək qaşığı zeytun yağı rafinə edilməmiş. İçmək xeyirlidir. Podagra üçün resip. Ayı qulağı 100 qram. Mərcan gilə yarpağı 200 qram. Qatır quyruğu otu 100 qram. Quş qırxbuğumu otu 100 qram. Qutburnu meyvəsi 100 qram. Bu bitkiləri bir-birinə qarışdırın. Qarışıqdan 2 xörək qaşığı, 3 stəkan suda termosda dəmləyin. Gündə 3 dəfə yeməkdən əvvəl 1 stəkan için. Daha bir resept. Günəbaxan kökləri qurudulur. Qurudulmuş günəbaxan köklərindən 2 xörək qaşığı 3 stəkan suda 5 dəqiqə qaynadılır. 1 ay müddətində gündə 3 dəfə yeməkdən əvvəl 1 stəkan içilir.